Dövlət olaraq, dövlət nümayəndəsi olaraq, Daxili İşlər Nazirliyinin nümayəndəsi olaraq, bir Azərbaycanlı olaraq, bir vətəndaş olaraq biləsiniz ki, ümumi işlərə, narkotik vasitə, ümumiyyətlə negativ hallara qarşı Daxili İşlər Nazirliyinin hər bir əməkdaşının qarşısına dövlət tərəfindən konkret tapşırıqlar var. Güzəşi yoxdur bir mənam. Bütün hallarda əmələ görə cəzanın labudluğu prinsipi təmin edilir. Ancaq bu proseslərin içində bizi narahat edən hal isə bütün məsuliyyətə cəlb olunan şəxslərlə bağlı aparılan cinayət, inzibati, icraat xarakterli tədbirlərdə onun hansısa bir yaxını və yaxud hansısa bir jurnalistin qohumu onun vasitəsilə bunu ictimailəşdirir ki, burada mənim qohumum narkotik vasitə alıcısı, istifadəçisi, satışı ilə əlaqəli deyil. Və biz vətəndaşın mənafiyini hüququ nəzərə alaraq hər şey o faktın necə aşkar olunması, əməliyyat tədbirinə bağlı görüntülər və bu işləri ictimaiyyətə açıqlamırıq. Burada təqsirsizlik prezumsiyası var. Amma bütövlükdə məqsədimiz ona yönəlib ki, birincisi, tutaq ki, ötən il narkotik vasitələrlə əlaqəli 4 ton 464 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb. Bunun da 385 kiloqramı psixotrop, 308 kiloqramı, 1 ton 308 kiloqramı heroin. 9855 fakt. 8632 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Təsəvvür edirsiniz, bu rəqəmi 2-yə vuran, 3-ə vuran və yaxud cinayət məsuliyyətinə cəlb edilən şəxslərin qonşularını da vuran bu rəqəmin içərisində. Görün, nə qədər adam əziyyət çəkdi. Baxaq, indi ona görə bir fakt özü bir neçə insanın məhrumiyyətə düşən olmasına səbəb yaradır. Oğul həbs olunur, ana narahat, ata narahat, bacı narahat, qardaş narahat, övlad narahat. Ona görə bütün bunları vətəndaş olaraq, sosial media istifadəsi olaraq, mətbuat işçisi olaraq problemin üzərinə getmək lazımdır. Ancaq faksız olmaz, soruşmaq lazımdır. Aidiyyəti dövlət qurumlarından belə bir hal var. Götürür, yazır ki, orta məktəbdə narkotik var. Orta məktəblərdə narkotik. Bir dənə fakt yoxdur. Götürür, yazır ki, ali təhsil müəssisələrində narkotika var. Bir dənə fakt yoxdur. Nəzərə alınmalıdır ki, bu fakt olması onu yazandan daha çox aidiyyəti dövlət qurumunu narahat edir.